Din İslamın qüvvətlənməsi, din düşmənlərinin məhvünə abud olmalarına sələvat seçədək. Allahümə salli alə Muhammed. Zindanda olan qardaşlarımızın işlərinin fərəz tapması və cismani azadlığa qovuşmalarından ötürü sələvat seçədək. Allahümə salli alə Muhammed. Məriz və mərizələrimiz, dərdi bilinən, bilinməyən xəstələrimiz, xüsusilə dua edərkən bizi unutma deyənlərin tezlikcə şifa tahmalarından ötürü sələvat seçilir. Zəmana İmamı, ağamız İmam-ı Zəman əleyhissəlamın zuhurunun təzinlə bizlərin o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələvat seçilir. Allahümə səllə alə Muhammed. Əuzü billahi minəşşəyatənirracim. Bismillahirrahmanirrahim. Və bihi nəstəin. Elhamdülillahi Rabbil alemin, bari'il xalaiqi ecma'in, ba'isil enbiya'i vel mursalin, xaliqis semavati vel arazin, sümme salatu ve selamu ala seyyidina ve nebiyyina ve tabibi kulubina ve şefi'i zunubina, habibina habibil alemin, abil qasimi Muhammed. وَلَعْنُ الدَّائِمْ أَلَىٰ أَعْدَائِهِمْ أَجْمَعِينَ مِنَ الْآنَ إِلَىٰ لِقَاءِ يَوْمِ الدِّينَ أَمَّا بَعْدَ قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم أَمْ حَسِبْتَ أَنَّ أَصْحَابَ الْكَهْفِ وَالرَّقِيمِ كَانُوا مِنْ آيَاتِنَا عَجَبًا صدق الله العلي العظيم. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, səsimizi eşidən, bizi izləyən hər kəsə. Allahdan diləyək, Allah bu günün, cümə gününün ehtiramına və İmam Hüseyn əleyhissalamın və yarı ənsarının o şəhid olduğu günlərin hörmətinə etdiyimiz günahları bağışlayaraq bizi öz günahsız qulları sırasında qərar versin inşallah. Və Allah bu Muharrəmi ömrümüzün axırıncı Muharrəmi qərar verməsin. Artıq bildiyimiz kimi Muharrəm ayının ikinci cüməsidir. Və bu günlər o günlərdir ki, tarixdə varımızdır, Əhl-i Beyt əleyhimussalamları şəhid etdikdən sonra onların başsız bədənləri, cəsədləri Kərbəla səhrasında isti qumlar üstündə qaldı, başları nizyə vuraraq o məlunlar, zalimlar, diyar bədiyar nizə başında başları gəzdirdilər. Və bir tarixi məlumat da bugün bir rəvayətə görə İmam Zeynül Abidin, İmam Səccad, dördüncü imamımızın da şəhadətə qovuşduğu gündür. Yəni Kərbəla hadisəsindən 34 il sonra məhz elə bir tarixdə Məhərrəm ayının bugünkü günü, yəni 14-dü, amma məşhur tarixə əsasən Məhərrəm ayının 25-i, yəni şəhadəti ilə bağlı iki tarix mövcuddur. Hər halda bu günlər elə o günlərdir ki, Kərbəla əsirlərinin o çətin günləridir. O tarixi hadisəyə görə bu gün indi ardıcıllıqla Məhərrəm ayının 14-üdür. Bu gün Muharrəm ayının 14-ü, əsirlərin o Kufədən Şamə gətirildiyi günlərdir. Və bugün o günlərdir ki,
ayət-i şərifi oxuduq, Kəhf Mağara surəsinin 9-cu ayəsi, İmam Hüseyn əleyhissalamın o nizədə kəsik başının bu ayəni oxuması hədislərdə var ki, o ki, o balalara əziyyət eləyərdilər, o balaların gözü qabağında ki, ataların, qardaşların, əmlərin ki, başını niziyə taxıb gəzdirirdilər. Tarixdə var, İmam Hüseyn əleyhissalamın o mübarək, o boğazdan, bədəndən ayrılan başı bu ayət-i şərifəni tilavət edir ki, Əm həsibdə ənnə əshabəl kəhfi və rəqim kanu min ayatina acaba? Peyğəmbər sələvatullah biri Qur'an oxuyanda qari Qur'an onun alnından öpərdi, bağrına basardı. Amma o namərdlər Peyğəmbər balasına, hətta Qur'an oxuyana belə, o Qur'an ayəsini oxuyanda daşla, nizə ilə, kimin nəyə imkanı çatardısa, əlindən gələrdisə, onu edərdi və imama əziyyət edərdi. Belə bir günümüzdə sual var, istəyərdim o suala aydınlıq gətirərək elə bugün Kərbəla əsrlərinin əziyyətindən və xüsusilə də İmam Zeynul Abidin ağanın şəhadət dönümü olduğundan, il dönümü olduğundan imamın o qəmli, qüssəli anlarına toxunacaq. Sual edirlər ki, İmam Hüseyn əleyhissalam və yaru ənsarının ki, başını kəsib nizədə apardılar, bəs onların cəsədlərini, başsız bədənlərini kim yer verilədi? Bəs o başsız cəsədlərdən bu kimin bədənidir, necə tanıdılar? Sual yarana bilər. Ağır günlər, ağır səhnələr də olsa, çalışacam ki, bir qədərini bəzən Allah şahidim mütali eləyəndə o məktəllər ki, var məktəli Əbi Mixnəfdə, mərhum şeyx Əbbas-ı Qumminin Nəfəsül Məhmum və Ayətullah şeyx Şüştər ağanın Əl-Xəsaisül Ədədiyyə, Əl-Xəsaisül Hüseyniyyə bir əsəri də var Əl-Məvaizül Ədədiyyə. Mərhum Seyyid İbn-i Tabusun Luhu Fəsər. Bu məktəlləri baxanda bəzən tək oxuyanda deyirsən, amma bəzən söhbət xütbə vaxtı adamın taqəti çatmır. Yəni, o qədər ağır səhnələr var, o qədər sözün həqiqi mənasında bəzən insan dili onu söyləməkdən, onu olduğu kimi insanlara çatdırmaqdan aciz olur. Tarixdə var İmam Hüseyn əleyhissalamın və yaru ənsarının cəsədi, o başsız bədənləri 3 gün İsti qumlar, səhralıqda, orada ki, yaşayış yox idi. Orada insanlar yaşamırdı. O məlumların məqsədi bu idi ki, bu başsız bədənlər səhrada qala, çölün o yırtıcı heyvanları, vəhşi quşları, bunları tikə parça eləyə, yiyə, Peyğəmbər xanidanından, ailəsindən, Əhl-i Beyt əleyhimussalamlardan əsər əlamət qalmaya. Yəni, Əhl-i Beyt əleyhimussalamları nə edələr? Tarixin yaddaşından silələr. Amma uza Rəbbimiz ayət-i şərifədə nə buyurur? İnnəmə yuridullah. Ayət-i şərifədə məzmunun mənası budur ki, onlar yuridun əli yutfi unurallah. İstəyirlər ki, Allahın nurunu söndürələr, Vallahu mutimmu nuruhu ve lev kerihel kafirun. Allah öz nurunu tamamlayacaq, hətta bu iş kafirlərin xoşuna gəlməsə də, onlar istəməsə də. Baxsaq, onlar kəsik başları nizəyə vurub aparıb, amma bədən və cəsədləri
torpaq üstə qoyub qurda quşa yem olsun, aradan geçsin deyə düşüncəsinə. Amma Allah bir əzəmət, qüdrət göstərmiş ki, bu gün dünyada İmam Hüseyn əleyhissalamın Ərbəyin ziyarəti bütün dünyanı matməətəl qoyub, heyrətdə qoyub. Milyonlar insanın, məsələn, bütün məsələn, ölkələrdə dövlət əhmiyyətli tədbirlərin hazırlığına aylar öncə hazırlaşırlar. 5.000, 6.000, məsələn, 7.000 acı öz ölkəmizdən götürə olimpiya oyunları vaxtında 7.000 nə qədər, bəlkə az çox miqdarında səhvə yol vermiş olaram. Amma neçə gün yollar iflic vəziyyətə, şəhər, müəyyən girişlər, çıxışlar. Amma baxsaq, 60 minlik nəzərdə yaşayış üçün nəzərdə tutulan bir şəhərə 20 milyon, 30 milyon, 40 milyon insan təsəvvür elə, rəqəmi bir düşün. Kərbəla şəhəri təqribən bir 60-80 minli, bizim rayonlarımız necə 60-80 min civarında? İraqın bir şəhəri, bir rayonu yeridir. Yəni 60 minli üçün nəzərdə tutulan, təsəvvür elə oranın elektrik enerjisi və s. su təchizatı, büsbütün. Yəni 60 minlik nəzərdə yaşayışı tutulan bir yerə, bir şəhərə 20 milyon, 30 milyon, 40 milyon insan axını baş verir. Məyər bu Allahın qüdrəti deyilmi? Onlar istəyirdilər Allahın nurunu söndürələr, amma Allah öz nurunu neynəyir? Tamamlayır. Vallahu mutimmu nuri və lev kerihəl kafirun. Bəli, tarixdə varımızda artıq bu gün idi. Üç gün ki qalır, artıq dördüncü günə, Məhərrəm ayının dördüncü gününə keçir. Orada Kərbəlanın yaxınlığında Qaziriyyə adlı bir yer var idi, o çölün adı. Orada Bəni Əsəd tayfası Ömər ibn-i Sədin, Allah lənət eləsin, qoşunu Kərbəlanı tərk edəndən sonra həmin o yerdə Qaziriyyə məntəqəsinə köç etmişdilər. Onlar göyün quşlarının ora toplaşmasından mı, müəyyən bir əlamətdən o başsız bədənləri görüb ora yaxınlaşanda qadınlı kişili onların ahvay naləsi səmaya ucalır. Yəni təsəvvür elə 72 yazıblar, amma çox idi. Onun 72-nin 18-i Peyğəmbər ailəsindən idi, Peyğəmbər balası idi. Yəni nəvəsi, nəticəsi, baxsaq, İmam Hüseyn, dörd qardaşı Abbas, On, Cafər, Fəzil, xanım Zeynəbin iki balası, İmam Həsənin iki balası, İmam Hüseynin öz iki oğlu. Bir sözlə, elə 72 nəzərdə tutmuş olsaq, hamısının cəsədi ortada və başları da kəsiblər, nizə, ox, xəncər, daş yaraları və hətta bəzilərinin əynində paltarı belə qalmamışdı. Bir səhnəni gözün qabağında canlandır. Bunlar qalıblar çaşqın bir vəziyyətdə. Onlar bilmirlər bu kimin cəsədi. İmamın namazını imam qılar. Sual yaranır ki, bəs İmam-ı Zeynülabdin əleyhissalam əsirliydi idisə, bəs İmam Hüseyn əleyhissalamın o başsız bədənini kim qüsl elədi? Kim onu namazın qıldı?
Deyir, Bəni Əsəd tayfası çox çaşqınlıq halındaydı. Gördülər, bir nəfər səhradan bunlara doğru gəlir. Amma o sürətlə Əlqəmə kənarına qaçır, o başsız bədən. Atası İmam Hüseynin o başı bədənində olmasaydı da, amma imam tanıyırdı, ilmi imaməti ilə bilirdi. Çox ağır səhnədir, mən şahidi olmuşam. Bəzən valideyn övladım bir əlamətdən tanıyar. Mən bəlkə də bunu danışmamışam, xatırlamıram. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Füzulinin Əhmədbəyli kəndində biz könüllü qatılmışdıq bu ikinci müharibədə. Şəhidlərimizin yuyulmasında, kəfənində, namazının qılınmasında, o neytral ərazidən təxliyə edilməsində. Bəzən tanınan halda olanda şəhidlərimiz, üzr istəyirəm, aramızda gər analarım içərisində şəhid anaları, ya burada şəhid yaxınları varsa, ya izləyənlər arasında, ya sonradan bu yüklənər, qulaq asanda mən onlardan üzr istəyirəm. 800-dən artıq şəhidin Allah bu ömürdə boynuma minnət qoyaraq, onun çıxarılmasında, namazının qılınmasında, təşhir cənazəsində ki, iştirak etmişəm. Bir hadisə idi o şəhidləri ki, yuardıq, bəzilərini ilə orada namazını qılardıq, yaxın olan rayonlara aparıb təhvil verərdik. Bəzi şəhidlərimiz o Kərbəlada ki, biz deyir ya, əli yox, ayağı yox, nizə, yara. Bəzi şəhidlərimiz də o halda idi. Başı bədənində olmayan şəhidlərimiz var idi. Əli, qolu, orada könüllü qardaşlar var idi ki, onları öpə-öpə, ağlaya-ağlaya, bağra basa-basa, o gül üzlü, nur üzlü şəhidlərimizi ətirləyib, kəfənə büküb, yola salardı. Bəzən valideynlər özü gələrdi. Bəzən olurdu ki, tək anadır, övladı biraz gec, əlaqə saxlaya bilmir, o postları keçərək gəlib orada düşərgədə bir-bir baxardı, oğlu bu mənimdir, mənim deyil. Bəzi şəhidlərimiz var idi, məsələn, dostları, yaxınları bir yerdə olanda, tanınmaz halda da olsa, 5 nəfərdən 3-ü olar deyirdi ki, bunun adı, bu atasının adı və s. Ağır səhnədə, amma istəyirəm o ağır səhnədən bir nöqtəyə işarət eləyəm. Bir şəhidimiz var idi, bu sinə nahiyəsi qalmışdı. Sinə nahiyəsində də bir xalı var idi. Yəni, üstündən o bir neçə gün keçsə də, amma o xal olduğu kimi qalmışdı. Bəzən atalar, valideynlər israr edəndə onlar tanınmaz halda olduğu üçün onun açılması icazəli deyildi, israr etsə də, yəni onun halını bilmir. Şəhid olma ağrısı acısı onun üçün başqa, amma onu o halda görməsi ölənə qədər atan ananın o yaddaşından getməz deyə. Deyirəm Allahın hikmətinə, qüdrətinə bax. O, valideyn çox israr elədi, dedi, yox, mən oğlumu görməsəm rahat olmaram. Əmin, bir yoldan, bir işarətlə istədi izah eləyə ki, bu tanınmaz halda da onu tam çılpaq şəkildə demək olmur, atıya necə deyəsən, onun canının parçasıdır. Üzür istəyirəm böylərimizdən, bir balamızın əli zədə alanda özümüzə gələ bilmirik. İndi sən ata onu o halda görə, dedi ki, mən demirəm, oğlumun üzün görüm. Allahın hikmət və cəlalına bax. Dedi, mənim oğlumun sinəsində bir xalı var. Mən o xalı görsəm, bilərəm ki, elə bu mənim oğlumdur. Amma oğul nə baş bədəndə yox, nə o sinə nahiyəsində, həmin o hissədə, həmin onu görməklə toxdağlıqdı. Daha mən balamın üzünə baxmasam da, əmin oldum ki, elə bu mənim oğlumdur. İmam-ı Zeynül Abidin əleyhissalam da başlar bədəndə olmasaydı, amma əlamətlərdən tanıyardı. İmama çox ağır idi. İmam Zeynül Abidinə
o hadisələr çox ağır idi. Deyir, gəlir o başsız bədən atası İmam Hüseyn əleyhissalamın bədəninin üstə, bağrına basaraq və o Bəni Əsəd tayfasına deyir ki, mən başı arxadan kəsilib, başı niziyə vurulan bu imamın balasıyam, bu Peyğəmbər balasının balasıyam. Bilirlər ki, bu dövrün zamanın imamıdır. Yəni, imam elmi imaməti ilə, teyyül ərzi ilə əsirlikdən bugünkü gün Kərbəlayı müəllaya gəlib, atasının və qardaşlarının cənazələrini torpağa tapşırır. Elə ki, o bədəni qəbrə qoyur, başsız bədəni İmam Hüseyn əleyhissalamın ki, bədənini, atasının başını bədənində yox, qəbrə qoyur. Orada buyurur, Tubali ərzin, tavam mənət cəsədəkə tahir. Atacan, xoş olsun o torpağa ki, o torpaq səni ağuşuna alır. Fə innət dünya bədəkə müzlimə, vəl ahirətü binuri vəchikə müşriqə. Atacan, səndən sonra bu dünya çox qaranlıq oldu, çox zülmət oldu. O deyərlərə, birinin məsələn atası, anası dünyasını dəyişəndə deyir, dünya mənim üçün qaraldı, dünya mənim başıma çöktü. Atacan, səndən sonra bu dünya çox qaranlıq oldu, çox zülmət gecə oldu. Amma sənin o üzüğün nuru ilə, binuri və çikə, amma sənin o üzüğün işığı ilə, nuru ilə ahirət işıqlanacaq deyə. Əli Əsqəri o balaca balanı atasının qucağına ağuşinə, ayaq hissəsində qardaşı Əli Əkbəri təsəvvür elə, o ki, altı guşə, şeş guşə məzar deyirlər, ha? O necə yaranır? Axı, bir qəbrin dörd guşəsi yaranır. Amma altı guşə necə? İmam Hüseyn əleyhissalamın təsəvvür elə bu bir qəbir, dörd guşəsi var. Qucağında Əli Əsqər, Əli Əkbər də ayağı altındadır. O iki baş guşə imamın qəbrinə birləşib, orada iki guşə itib, dörd guşə imamındır, ayaq hissəsində Əli Əkbərin iki guşəsi yaranır. Ümumilikdə altı guşə ki, şeş guşə məzar deyərlər, altı guşə bu misildə, bu anlamdadır. Deyir, qardaşı Əli Əkbərin cəsədini də, o başsız bədənini də atası İmam Hüseynin ayağı altında və elə ki, dəfn elədi, indi məsələn biz baş daşı qoyuruq və s. ad itməsin, yazmasın, imam orada imamın qəbri bilinsin, tanınsın deyə torpağın üstünə əli ilə, barmağı ilə bu sözləri yazdı. Buyurdu, Haza qəbrül Hüseyn ibn Əli ibn Əbi Talib. Ya əhləl aləm, ey dünya, ey aləm, biləsiz, bu Əliyinin oğlu Hüseynin qəbridir. Ardıca bir cümlə də yazdı, Əlləzi qataluhu ətşanən və qariba. Biləsiz, atam Hüseyni su kənarında susuz demədi, ha, başını kəsib niziyə vurublar. Əlləzi qataluhu ətşanən və qariba. Ey əhl-i aləm, biləsiz, atamı su kənarında susuz, özdə qəribcəsinə, köməksizcəsinə öldürdülər, şəhadətə yetirdilər. Bir sözlə, İmam-ı Zeynülabdin əleyhissalam üçün çox ağır idi. Onları yerbeyir edir, onlar əsirlikdən qayıdıb gələndə, İmamdan soruşurlar ki, sizin üçün ən çətin hara oldu, ən ağır? Biz olsaq deyərik ki, Kərbəla səhnəsi ən ağır oldu. Çünki təsəvvür elə, gözünün qabağında 18 nəfər doğmasını şəhid eləyiblər, tikə-tikə doğrayıblar. İnsanın gözünün qabağında bir qardaşı dünyasını dəyişəndə, bir doğması dünyasını dəyişəndə
öylənə qədər o səhnəni yadından çıxartmırsan. Amma İmam Zeynül Abidin ağanın gözü qabağında o 72-nin 18-i Bəni Haşimdən idi, Bəni Haşim cavan idi. İmam hədislərdə varımızdır, mərhum Seyyid İbn Tabusun əsərində var. İmam Cəfər Sadıq əleyhissalamdandır, Fəruviyə ənə Sadıq əleyhissalam ənəhu qal. İmam belə buyurardı. İnnə zeynəl abidinə aleyhissalam bəkə alə əbihi 40 sənətən. İmam Zeynül Abidin əleyhissalam atası İmam Hüseynə və Kərbəla şəhidlərinə 40 il ağlayıb. Neçə nəfər tarixdə çox ağlayan var? Həzrəti Yaqub oğlu Yusifin həsrətindən. Xanım Zəhra salamullah əleyhə, onlardan biri də İmam Zeynül Abidin əleyhissalam. Saimən nəharəhu, qaimən leyləh. Günüzləri oruc olardı, gecələri ibadət edərdi. Fə izə hazarəl iftar və caə qulamuhu bitəamihi və şərabihi fə yadağuhu beynə yedih fə yəqulu kül ya mövləy. Hədistə keçir, elə ki, Həzrət oruc idi, Həzrətin qarşısına su qoyardılar. Qulamı deyərdi ki, ağa, orucu aç. Deyir, Həzrət suya baxardı, ağlayardı, ağlayardı. Deyərdi, mən iftar açmağa su tapıram, amma su kənarında dilsiz balam Əli Əsqərə ona amərdilər bu sudan vermədi. Deyir, namaz vaxtı olardı, qulağımı gətirərdi, dəstəmaz almağa su verərdi. Həzrət suya baxardı, ağlayardı, ağlayardı, deyərdi, mən dəstəmaz almağa su tapıram, amma Əli Əsqərə bu sudan bu ümmət qıymadı, vermədi. Hətta hədislərdə var, Həzrət ye dedikdə o qədər ağlayardı, və yəbki hətta yəbtəllə təamuhu min dümu'ih. Gözünün yaşı xörəyə qatışardı. Həzrətin göz yaşları tökülərdi yediyi xörəyin içərisinə, sümmə yamzul şərabəhu bi dümu'ih. Fələm yədəl kəzalik hətta lehiqə billahi azə və cəl. Allaha qovuşan günə qədər Həzrət hər su içəndə, yemək yiyəndə ağladı. Odur ki, 40 il hədislərdə var Kərbəla hadisəsindən sonra İmam Zeynül Abidin ağa ağladı. Amma imama sual verəndə ki, sizin üçün ən ağır haradır? Həzrət üç dəfə Əşşam, Əşşam, Əşşam. İndiki Suriya. Baxın, Kərbəlada nə hadisələr baş verib, ta 13 gündür onları məktəlləri, tarixi hadisələri bir qədər qüvvə çalışmışıq ki, məktəlləri olduğu kimi oxuya. Amma dedi, üç dəfə Şam, Şam, Şam. Və orada səbəblərin də izah edir. Həzrət buyurur ki, Şam ona görə bizim üçün çətin oldu ki, birincisi, bibim Zeynəb salamullahi əleyhə, o namərdilərə yaxınlaşdı, dedi, bizi cəmaat çox olan yerdən aparmayın. Bir şəhərin əsas giriş qapısı var, bir də kənar. Dedi, bizi bu, onsuz da bu əziyyəti, bu cəzanı bizə vermişsiniz. Bari bu dil tənəsi ilə, bu cəmatin isi ilə izdiham olan yerdən bizə aparmayın. Həzrət buyurur ki, məlunlar namədlər. Çünki imamdan sonra düzdü qəhrəmanı Kərbəla xanım Zeynəb. Amma imamət İmam Zeynül Abidinə yetişmişdi, çox ağır idi. Hətta deyir ki, bizi bir-birimizə elə zəncirlə yaxın bağlamışdılar ki, birimiz yıxılandı, o birimiz də yıxılardıq, çalışırdıq, elə yeriyək ki, yıxılmayaq ki, başqasını da, bax dövrə, bax insanlara, behiş cavanlarının ağasının balası, Peyğəmbər balası, ümmətin imamı, hüccəti. Deyir, bizi ilk Şam ona görə bizə ağır və çətin oldu ki,
Bizi o izdihamlı yerdən apardılar, hamının içindən apardılar, bizə dil tənəsi vurdular. İki, deyir, ən çox məni hələ də yandıran, yadımdan çıxmayan səhnə. Əsirlikdən Mədiniyə qaydanda bu sualı imama veriblər. İmam deyir, Şam ona görə çətin idi ki, o namərdlər biz ki cəmatın içi ilə gedirdik, ha? Kimin əlində nizə, xəncər var idi? O balaca balaların bədəninə batırırdılar. Rüqəyyənin gülsümü. Deyir, o səhnəni mən unuda bilmirəm. Görürsən, heç tanımadığın bir körpə bala olanda, yerə yıxılanda özü az qala atırsan ki, sənə nəsə olsun, o körpü olmasın. İnsan nə qədər o zülmə meyilli olar, nə qədər kin, küdürət. Deyir, o balalar ki gedirdilər, o nizə ilə xəncərlə onların bədəninə batıranda. Ağır da olsa, imam sözüdür. Bu günləri bunu mütali eləyəndə gördüm. Həzrət deyir ki, ey kaş, mən anadan doğulmaydım. İmam müsibətə etiraz eləmir, ha? Elə başa düşməyək, imamın zərfiyyəti çatmır, yox. Amma orada o qədər müsibətlər yaşanıb, deyir, ey kaş, mən doğulmaydım, o Şam hadisəsində yaşamaydım, orada olan səhnələri görüm. Görün, nə qədər imama mənəvi cəhətdən ağır olub. Deyir, ikinci, Şam, ona görə Şam, Şam, Şam deyirəm, üç dəfə Əşşam, Sümmə Şam, Həzrət ki deyir. Deyir, üçüncü, Şamın ağır Kərbəladan, Aşuradan da ağır cəhət o idi ki, deyir, o kəsik başları ki niziyə vurmuşdular. Məsələn, o 4 yaşlı balanın gözü qabağında atası nizədə, hər baxanda atanın kəsik başını görə o uşaq nə halə qalar. Bacıların gözü qabağında qardaş başları, bəzilərinin həyat yoldaşlarının başları. Yəni, tarix belə bir faciə görməyib, belə bir səhnə yaşamayıb. Deyir, o kəsik başlar ki, bəzən yerə düşərdi. Yerə düşəndə onları vuranlar, daş atanlar, o balaların gözü qabağında, deyir, bu səhnə mənim üçün ağır səhnədir. Dördüncü, deyir, Şamdan o küçələrdən bizi aparanda, yuxarıdan od atardılar, nəsə yandırıb başımıza tökərdilər. Deyir, bir səhnə yadımdadır ki, o yuxarıdan nəsə atanda, əlim zəncirdə əmmaməmə düşdü, od tutdu, nə bir nəfər onu söndürdü və mən də çətinliklə, yəni nə qədər ağır müsibətlər, necə ağır səhnələr. Və Şamın digər ağır səhnələrdən biri də, deyir, səhər açılandan axşama qədər bizi küçələri, bazarları gəzdirərdilər. İnsanların o xoşa gəlməz sözləri, ifadələri bizi çox incidərdi. Və altıncı cəhət Şam ona görə ağır və çətin idi ki, yahudiləri və nəsraniləri yığdılar bir yerə, dedilər, bunlar sizin ata-babalarınıza hörmətsizlik ediblər. Yahudi və nəsranilər bizə qarşı ifadələr, müəyyən xoşa gəlməz sözlər, bizi qul bazarına aparıb bizi satmaq istədilər. Kənizləri, xanımlarımızı kəniz əvəzi nə qədər ağır olar imama, öz əhli əyalı göz qabağında kəniz kimi satışa çıxarla. Çox, deyir, ağır idi bizim üçün. Və sonuncu deyir ki, Şam bizim üçün ağır cəhətlərdən biri də o idi ki, imam 7 səbəb sayır hədisdə var. 7-ci səbəb deyir, bizi elə yerdə saxlayırdılar ki, oranın tavanı yox idi, üstü yox idi, damı yox idi. Günüzlər istidən əziyyət çəkərdik. Gecələr də deyir, o körpə balaların o soyuqdan əziyyət. Yəni, günüzü çox isti olardı, gecəsi də çox soyuq olardı. Həzrət buyurur ki, bizim üçün Şam bu cəhətdən çox ağır və çətindir. İmam Zeynül Abidin ağanın şəhadəti ki, Kərbəla hadisəsindən 34 il sonra baş verib. İmam
Hətta tarixdə var ki, Mədiniyə qaydandan sonra atası İmam Hüseynin məzlumiyyətin insanlara belə çatdırardı. Eşidibsiz, o bizim şəriətimizə görə heyvanı kəsməzdən öncə ona su verərlər. Deyir, bir gün Mədinədən, bir küçədən keçəndə gördü ki, bir qəssab bir heyvanı hazırlayıb kəsməyə ələqini. Deyir, gəldi, dedi, əl saxla, bir dayan. Dedi, nə olub? Dedi ki, buna su vermirsən, dedi, yəbnə Rəsulillah. Olar ki, bir heyvan kəslə, ona su verməyək, bizim şəriyyətimizə, biz sizlərdən öyrənmişik. İmam başladı ağlamağa. Dedi, amma mənim atama su kənarında su vermədən, mənim qardaşlarımı, əmilərimi su kənarında su vermədən, susuz halda. Yəni, bizim şəriyyətimiz bir heyvan belə kəsildikdə ona mərhəmətlə davranmağı tövsiyə etdiyi halda, dedi, amma Kərbəlada mənim atamı su kənarında susuz kəsdilər. Deyir, o zaman idi İmam Məhəmməd Baqir əleyhissalam öz atası, 5-ci imamımız, 6-cı imamımıza Kərbəladan 34 il keçib. Qüsül verəndə, deyirlər, orada olan tarixi hadisələrdəki nəql olunub, buradakı qəssal qüsül verənə deyərlər, qəssalə xanım qüsül verənə. Deyir, qəssal o qüsül verən imamın yanında olanlar, deyir, gördük, imam qüsül verə-verə əlini çəkdi, başını divara söykəyərək başladı bəqa-buqa ənşədida, səslə ağlamağa. Deyir, biz dedik ki, yəbnə Rəsulillah, ma yukik, sən ağladan nədir, niyə ağlayırsan? Deyir, Kərbəladan 34 il keçsə də belə, amma hələ də atamın əlində, ayağında o zəncirlərin yeri qalıb, o ki, bağlamışdılar Kərbəladan Kufiyə, Kufədən Şama əsirləri ki, gəzdirərdilər. Odur ki, imamlar üçün bunlar çox müsibətdə olub və İmam Zeynülabdin əleyhissalam da Kərbəlanın ən yaxından o səhnələrini görən şahidlərindəndir. Allah bu ayın, bu əzəmətli ayın günləri ehtiramına, hörmətinə, İmam Zeynülabdin ağanın o şəhadət günü ehtiramına, Allah bizi dünya və uqbada Qur'an və Əhl-i Beytdən ayrı salmasın. Allah bizi daima Əhl-i Beyt əleyhimussalamların sevgi məhəbbəti ilə yaşayanlardan qərar versin. Dini İslama quvvət versin. Dinin düşmənlərini məhvi nabud eləsin. Şəhidlərimizə rəhmət eləsin. Allahım, qəlbimizin dərinliyində olan hacətlərimizi rəva elə. Rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi ağla gələr, gəlməz xəta bəlalardan amanda saxla. Allah, bizlər etiraf edirik, əliboş, üzü qara günahkar bəndələrik. Allah, günahlarımızı bağışlamamış bizi bu dünyadan aparma cinən. İlahi cəmiyyətimizi biri-birinə mehriban qərar ver cinən. Allah qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni xüsusilə paxıllığı bizdən uzaq elə. Allah, Qur'an və Əhl-i Beyt əleyhimussalamların nurunu qəlbimizdə, dilimizdə günü-gündən artır cinən. Allah, analarımızı, bacılarımızı, ailələrimizi, qız övladlarımızı, xanım Zəhra salamullah əleyhanın iffət və ismətindən ayrı salma cinən. Allah, bütün məscidlərin təmir, bərpa, inşa işlərində xüsusilə ibadət etdiyimiz İmam Həsən əleyhissalam adını olan bu məscidin ilk günündən bu gününə qədər torpağının alınmasında, fikrinin irəli sürülməsində, inşasında və son aylarda həmd olsun elə dostların, qardaşların, kənd, qəsəbə, məscid əhlinin dəstəyi ilə ki, Allah bu məscidimiz ərsiyə gəlib onların
mallarına, canlarına, ailələrinə, balalarına bərəkət vergilən. Allah, bizləri daima səni yad edib, səni insanlara çatdırıb, əmr-i bir məruf edib, nəhyəz münkər edən bəndələrindən qərar vergilən. Allah, zəmanə imamımızın zuhurunda təcil etkilən. O, Həzrətin nazlı qəlbini bizlərdən razı qərar vergilən. Etdiyimiz duaların qəbuluna, Peyğəmbər alı Peyğəmbərə, üç ucalı Muhammədi sələvəl sikrilə. Ey Kərbəla, min teşnələb, qurbani qasib. Səhrayə eş, dünyar əli, tarlani qasim. Səhrayə eş, dünyar əli,